Axşam saatlarında Zaqatala rayonunun Qandaq kənd sakini 31 yaşlı Elnur Kərimov münaqişə zəminində həmkəndlisi 28 yaşlı Fərid Süleymanovu başından bıçaqlayıb. Fərid Süleymanov Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıb. Üzərində cərrahiyyə əməliyyatı aparıldıqdan sonra cərrahiyyə şöbəsinə yerləşdirilib. Vəziyyəti orta ağır qiymətləndirilir. Xəstənin travmasının həcmi sol dizgah arteriyasının zədələnməsi, kəskin qanaxma əlamətləridir. Qanaxma saxlanılıb, xəstənin yarası tikilib, konservativ müalicəsi üçün stasionarda yerləşdirilib. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır.